Şamaxı Şirvan Güləş Klubunun idmançıları qarşıdan gələn yarışlara hazırlaşır. Sərbəst güləş üzrə yeniyetmə və gənclər arasında baş tutacaq Respublika turnirində Şamaxıdan 10 güləşçi iştirak edəcək. İdmançılar arasında bir Avropa çempionu, 4 nəfər Respublika çempionatlarının qalibləri var. İlk dəfədir ki, Respublika turnirinə qatılacaq. Güləşçilər 2 qrup olmaqla gündə 4 saat məşq edir. İdmançılardan bu turnirdə yüksək nəticə göstərəcəklər gözlənir. Hal-hazırda indi zalımızda idmanla məşğul olur. Bu Mübariz Baloğlanovdur. 2 dəfə Azərbaycan çempionatında 2-ci yerlə kifayətlənib. Hal-hazırda da indi böyük yarışlara hazırlaşır. İnanırıq ki, gələcəkdə Şamaxını böyük yarışlarda gözəl təmsil edəcək. Ondan əlavə bizim zalımızda Ruslan Surxayev, yəni gənclərdən dəfələrlə Azərbaycan çempionu, Avropa ikincisi, bir neçə beynəlxalq yarışlarının qalibi olub. Hal-hazırda da məqsədimiz Şamaxda güləşin inkişaf edilməsidir. İnanırıq, ümid bəsləyirik ki, bizim idmançılarımız bizim Respublika turnirlərində, bəli, beynəlxalq yarışlarda bizim ümidlərimizi doğrulacaqlar.